Bəli, və yenidən sizinlə birlikdə əziz tamaşaçılarımız, verilişimiz davam edir. Burada bizim qonaqlarımız var. Qonaqlarımız deməzdim, artıq dostlarımız deyərdim. Çünki artıq bizim verilişimizdə bir dəfə olublar və xoş bir təəssürat yaratmışlar. Necə ki, indi də bizə xoş oldu sizi görmək. Təqdim edirəm qonaqlarımızı. Fərqanə Qasımlı, Azərbaycan Fotoqraflar Birliyinin İdarə Heyətinin üzvü. Mirnaib Həsənoğlu, Azərbaycan Fotoqraflar Birliyinin sədri. Və Rauf Umud, Azərbaycan Fotoqraflar Birliyinin sədr müavini. Hər bir kəsi salamlayıraq, xoş gəlmişsiniz. Xoş gəlmiş, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Və əlbəttə ki, bizim qonaqlarımız yeniliklərlə gəliblər. Bir sıra tədbirlər keçirib ki, bu haqda ilə danışacaq. Məsələn, mənim yadımda da hətta ki, asan xidmətin keçirdiyi bir tədbir vardı. Müsahibiyyə deyildi əslində. Bir tədbirdir ki, yadımda da bizdən də müxbir göndərmişlər ora. Yetəri qədər bir sujet reportaj hazırlamışdı, gəlmişdi və o qədər gözəl bir təsirotlar yaratmışdı orada ki, dedi, o qədər belə gözə zövq qaldım oradakı insanlarda, o təbiətdə. Yəqin ki, o təbiətdə siz də duydunuz orada. Biz də orada iştirak edirdik. Asan könüllülərinin düşərgəsiydi bu. Bizim də orada sərgimiz oldu. Rüfət Abbasın sərgisi keçirildi. Başqa sərgilər də keçirildi. Sonra orada canlı sərgi keçirdik. Bu, Mirnaib Həsənoğlunun layihəsi idi. Demək, canlı sərgi dedikdə müəlliflər öz fotoşəkillərini əllərində tutaraq, Lahıcın mərkəzindən başlayaraq üzü yuxarıya doğru getdik. Yəni, birə-bir tamaşaçılar müəlliflərlə təmasda oldular, şəkilləri izlədilər. Neçə nəfərdir? İştirak edən heyətimiz 40 nəfərlə. Ay, maşallah, 40 nəfər fotoqrafla iştirak eləmişdik biz orada. Hamı fotoqraflar elə birlikdə, yoxsa həvəskar fotoqraflar da var idi? Həvəskarlar da var idi, üzlərimiz də var idi, birlikdən də var idi. Hamı bir yerə yığışmışdı. Bəli, hamı bir yerə yığışmışdıq, bəli. Və elə Lahıcıda olarkən də bilirəm ki, toya da orada düşdünüz, toy mərasimində təsadüf edirsin gəlişiniz. Görüntüləri görürük. Artıq görüntülər də var. Bu Lahıcdandır. Bəli, Lahıcdandır, sərgidəndir. Hətta qoca nənə ilə babadır, şəkillərə maraqla baxırlar. Siz demək, hər iniz öz önünüzdə. Bu belə bir layihə idi ki, bu canlı flashmob foto sərgisi keçirilirdi və bunu da deyim ki, Azərbaycanda ilk dəfə bu Lahıcda keçirildi. Yəni ki, bu Azərbaycan tarixində də canlı foto sərgi kimi belə bir yayımlama Lahıcda ki, həmrəylik düşərgəsi çərçivəsində 5 gün orada tədbir oldu düşərgən. Və bir də layihəmizin bir hissəsi bu oldu ki, biz orada gələn turistlərə, yerli cəmaata bu səpkidə bir sərgini sərgiləmək və onlar üçün də qeyri-adi oldu ki, birdən küçənin ortasında getdikləri yerdə bunlar foto şəkillər əllərində bulur. Canlı şəkildə əllərində foto. Və hər bir müəllif öz fotosu saxlayır. Yəni, onlar xəbərdar deyildilər. Yox, heç kimdən xəbərdar deyildi. Bunu belə bir elan olunmamış. Elə onu deyirəm. Biz ilk öncə fotoqraflar elan eləyəndə biraz tərəddüd elədik belə bir şeyə. Amma keçirdikdən sonra özümüzə də çox xoş oldu. Təəssüratlar yüksək oldu. İndi istəyirik ki, inşallah gələn ildə ya başqa rayonlarda bunu keçirdək. Və bu kimin təşəbbüsü ilə yarandı? Mirnaib Həsənoğlu. Bu belə bir bizim ideyamızdır və bizim ən başçası belə bir ideyanı biz istəyirik Bakının özündə də hansısa bir bayramlarda, məsəl üçün İçəhər şəhərlə danışacaq və İçəhər şəhərin küçələrində canlı foto sərgiləmək. Ona görə ki, artıq sərgi salonlarına demək olar ki, insanlar çox az gəlir. Biz bu sərgi salonunu demək olar ki, insanların öz gəzdikləri yerə aparmaq fikrimiz var ki, burada. Turistlər hara daha çox gəlir? Turist gəlir, yerli cəmaat gəlir. Ümumiyyətlə, insanların axışdığı, özündən asılı olmayaraq getdiyi bir yerdə bu sərgini göstərmək. Əsas məqsəd bundadır. Bax, mənə çox maraqlıdır ki, düzdür, turistlərin axını Lahıcıda yetər qədər turistlərimiz var. Amma daha çox mərkəzdədir axı. Niyə məhz Lahıcıda keçirdiniz? Biz həmrəylik düşərgəsinin biz keçirilən tərəfdaşlarından biri idi orada keçiriləndə və biz ora öz hansı xidmətlərimizi onlara dəvət tətbiq edirdi. Biz Rüfət Abbasın fərdi sərgisi, Palyak fotoqraflarının sərgisini keçirdik. Orada Lahıcın son 50 ildə çəkilmiş fotolarından ibarət slide şousunu təqdim elədik və axır belə bir nöqtəsini vurduq ki, biz orada canlı belə bir flashmob keçirdik və bu öz-özlüyündə qeyri-adi bir bunun təqdimatı idi. Və orada bizim bu həmrəylik düşərgəsində 10 fotoqrafımız 5 gün yaşadı və biz eynən də Lahıc haqqında hər birimiz öz layihəsini çəkmişdi. Çox
çox maraqlıdır. Belə bir yaxlar dediyim kimi toya gəldiniz. O toyda da şəkillər çəkildi, yoxsa yalnız rəqs oldu? Yox, toya da biz toyun səsini eşitdik. Mirnayib Həsənoğlu və digər həmkarlarımızla getdik. Toy sahibindən icazə aldıq. Bilirsiniz ki, biraz rayon yerlərində yaxşı qarşılanmır fotoqrafları. Ümumiyyətlə, hər yerdə toya qonaq olduq. Ev sahibi sağ olsun, icazə verdilər bizi. Çəkdik toyu. Mənə maraqlı olan toyda əsas qadınları çəkmək idi. Çünki bir çox rayonlarda çəkiliş aparanda bu bizə biraz çətin olur da, istəmirlər xanımlar. Məsələn, onların təəssüratlarını görəndə mənə çox xoş oldu. Biz toydan çıxanda bizə icazə vermədilər çıxmağa. Sanki bəyin oğurlanmasındakı filmindəki kimi ki, toyumuzu çəkmişsiniz, qalıb oynayacaqsınız, ondan sonra gedəcəksiniz və bizi dəvət elədilər, sonda oynadıq. Çox maraqlıdır ki, hansısa bir maraqlı məqamlar oldu mu toyda? Yoxsa elə sadəcə insanları gördünüz, çəkirdiniz? Məsələn, bir fotoqraf gözü ilə olur, hansı bir məqam kimisə gözündən qaçsa da sizin gözünüzdən qaçmaz bu. Yox, maraqlı məqamlar da vardı. Əsas odur ki, necə deyərlər, toy ənənəsi, adət ənənəsi artıq rayonlarda belə, kəndlərdə belə artıq restoranlara keçibdir. Yəni, burada mağar toyu olduğundan çox maraqlı idi və çəkə bildiyimiz məqamlar da oldu. Marağı onda idi ki, burada keçmişin abı havası var idi. Ən çox adama çəkməkdən də çox ləzzət eləyən, bəli, o yadda qalan oldu. Mən deyərdim ki, bu bizim fotoqrafları fotoqraf kimi görməsin də, həm də gözəl rəqqasılar, çox gözəl rəqqasılar. Yəni, ardım başa düşdüm ki, gözəl rəqs ediblər, hə? Hətta o video görüntüləri də var, təbii ki, bugün gətirməmişim. Amma mənə gəl maraqlı olandı izləmək. Çünki bayaqda mən fikir verirəm ki, siz nəyəsə istəyir ki, gözləyirsiniz ki, təzə bir şey olsun. Amma bunu Fərqanə xanım deməyə belə çəkildik, ona görə mən əlavə edirəm. Yəni, siz rəqqas kimi necə? Mən mi? Hə-hə. Siz də orada vardınız, da bilmirəm. Yox, mən yox idim orada. Siz yox oydunuz. Amma mən gördüm, gördüyüm materiallardan, gördüyüm materiallardan çox xoşuma gəldi və təəssüf elədim ki, həmin günlə olmaz. Heyif ki, mən yox oydum orada. İnşallah gələnsə də. Yoxsa mən də özüm. Cəharətini göstərəm. Sual Rauf bəy, sizə deyim. Bu, Azərbaycanda bu müsabiqələr keçirilir. Bu müsabiqələr haqqında istəyirəm, biraz məlumat verəsiniz ki. Elə son müsabiqə oldu. Bu haqda məlumat verəsiniz. Müsabiqələr haqqında mən elə bilirəm ki, Mirnar müəllim daha ətraflı danışar. Nəyə görə? Çünki mən bu arada özümdə biraz başım qarışıqlı idi. Nəyə başınız qarışıqlı? Yaxşı onu deyin onda. Çeləbinskıda, orada da sərgi keçirilir. Deməli, festival keçirildi, fotofestival keçirildi. O fotofestivalda biz, deməli, Azərbaycan Fotoqraflar Birliyi olaraq Bakı Media Mərkəzi, sonra Azərtaca, bir də Mədəniyyət Nazirliyinin dəstəyi ilə biz ora getdik iki nəfər, Ayxan Əxədov və mən. Orada biz Azərbaycan fotoqraflarının multikulturalizmlə bağlı foto sərgisini elədik. 50-dən yuxarı şəkil var idi, həm də deməli video çarxımız var idi. Bakı Media Mərkəzindən 18 dəqiqəli video çarxı var idi. Az sayılı xalqlar haqqında çox gözəl, ətraflı bir sərgi keçirildi. Həmin sərgidə də, deyim sizə ki, Rusiya Fotoqraflar İttifaqının sədri Yuri Baturin iştirak edirdi. Özü şəxsən gəlmişdi və çox yüksək səviyyədə keçdi. 18 sərgi təşkil olunmuşdu həmin festival vaxtı. Amma deyərdim sizə ki, biraz özündən razılıq əlamət olmasa, ən möhtəşəmi bizimki görünürdü. Bu, mən maraqlıdır ki, adətən şəkillər çəkiləndə öz ölkənin sakinləri daha gözəl bunu başa düşürlə anlayırlar ki, fotoqraf burada nə göstərmək istəyirdi. Biz başqa bir ölkələrdə, başqa xalqlar bunu necə dərk edirlər? Onlara çətin olmur o sizdəki o fikirlər tutmaq? Bir söz deyim sizə ki, necə musiqini deyirlər ki, musiqi beynəlxalq dildir, fotoqraf özü də beynəlxalq dildir. Yəni, burada mənə elə gəlir ki, izah eləməyə heç bir şey qalmır. Yəni, hətta şəkilləri biz orada sərgiləyəndə belə, altında heç bir yazı filan yox idi. Sadəcə, hansı millət olduğu yazılmışdı, bir də müəllifin adı. Amma qalan bütün şəkilin özünə baxanda hadisəni görmək olurdu. Ümumiyyətlə, bilirsiniz, belə bir, hər bir fotoları biz orada sərgiləyəndə, bizə baxanda adətən biz deyirik ki, biz hamımız bir-birimizə oxşuyuruq, amma əslində belə deyilir. Demək olar ki, orada göstəriləndə, məsəl üçün, Haputdan olan bir axsaqqalı göstərəndə və yaxud Xaçmazdan olan bir ləzgi balasını göstərəndə, cavan bir uşağı,
bunların arasındaki fərq çox böyük hiss olunur. Yəni, üz quruluşu və bu demək olar ki, bizə elə gəlir ki, biz hamımız eyni görünürük ki, hamımızın böyük gözümüz var, üzümüz bu cürdür. Amma əslində orada fotoya baxanda hiss edirsən ki, bu başqa bir xalqın nümayəndəsidir, bu başqa. Hətta heç milli paltar geyinmədən də artıq simalarda fərqlər var. Bizim milli paltarda olan fotolar da az idi. Yəni, bir neçə bu bizim Cənub bölgəsində olan talış nənələrimizin paltarı olmalıdır və bir neçəsi. Amma qalan heç birində hamı adi, yəni sadə geyimdə, gündəlik geyimdə idi. Amma onların simasında öz millətinə xas olan quruluş var idi. Həmin o quruluşa görə heç ehtiyac qalmırdı. Və əlbəttə ki, bilirik ki, dəfələrlə müsabiqələr keçirilir. Beyalar Çinarə dedi ki, Azərbaycanda müsabiqə keçirilir. Və son müsabiqə o idi ki, turizmə dəstək adlı bir müsabiqə idi. Bilirsiniz, bu prezident aparatı yanında qeyri-hökumət təşkilatlarına dəstək şurasının qrantı ilə keçirilən bir layihə idi. Bunu turizmin davamlı inkişafına dəstək İctimai Birliyi keçirirdi və buna Azərbaycan Fotoqraflar Birliyi bir dəstək verirdi ki, bu təşkilata da sərgiyə, müsabiqəyə dəstək və əsas məqsəd Azərbaycan haqqında bayaq sadaladığımız ki, görməli yerləri, onların insanları haqqında kataloq çap olunacaq, bu yaxında çapdan çıxacaq. Həmin kataloqa seçilən şəkillər üçün idi bu və bu demək olar ki, müsabiqədən keçən şəkillər həmin kataloqda yer aldı və bütün müsabiqənin iştirakçıları da həmin kataloqda öz işlərinə yer alacaqlar. Ümumiyyətlə, bu sərgini, müsabiqəni keçirməkdə məqsədimiz fotoqraflar arasında bir stimul yaratmaq bu rol oynayır. İkincisi, bizim başqa bir hər aylıq keçirdiyimiz ayın fotosu, aylıq foto müsabiqəmiz var. Və demək olar ki, hər ay bu keçirilir, bu da davamlı olaraq. Rauf müəllim bayaq dediyi kimi, bu illəri multikulturalizm ili elan olunduğu üçün bizim bu saat əsas necə deyirlər, trendimiz ilin axırına kimi multikulturalizm ilə bərabər bir neçə tədbirlər keçirməkdir. Gənclər və İdman Nazirliyi ilə hal-hazırda 29 yaşında olan fotoqraf və həvəskar fotoqraflar arasında sərgi hazırlanır. Oktyabrın 10-a kimi işlər qəbul olunacaq və burada da yenə İslam dəyərləri və multikulturalizm haqqında Azərbaycanda bir böyük sərgi də onda açılacaq və davamı olaraq biz artıq hazırlaşırıq Moskvada biz multikulturalizm haqqında bir foto sərgiyə hazırlaşırıq və olsun ki, bu yaxın günlərdə oktyabr ayının ortalarında artıq Moskvada bu sərgini keçirməyə nail olacaq. Bilirəm ki, yetər qədər sizin internet saytınız var ki, orada məlumatlar yerləşdirilir. Elə yəqin ki, orada da bu məlumat olacaq ki, həvəskar fotoqraflar da qoşula bilər, dediniz? Bəli. Həvəskar fotoqraflar da elə daxil olub, orada o informasiyanı əldə edə bilərlər. Amma mənim diqqətimi çəkən bir məqam oldu ki, dediniz ki, 29 yaşlı fotoqraflar arasında. Niyə məhz 29? Ona görə ki, Gənclər və İdman Nazirliyinin özünün qoyduğu standart var ki, Azərbaycanda 29 yaşa qədər olan insanlar gənc hesab olunur və onların arasında, ona görə ki, bu nazirliyin özünün öz kontingenti var, onlar üzərindir. Bizim sərgisində iştirak edən bizim dostumuz Alev Litvinin işləri var ki, hal-hazırda 80 yaşı var da. Bu dəqiqə o Volqoqradda yaşayır. Demək olar ki, biz bir dəfə ona müraciət elədik ki, sizin o keçmişdən olan xınalıq haqqında fotolarınızı 50 il bundan qabaq ki, xınalıq fotolarını göndərdi bizə. Yəni, bizim Azərbaycan fotoqraflarının içində, o da bizim yaxın dostumuzdur, neçə illər Azərbaycanda yaşayıb. Və onun işləri də həmin sərgidə geri almışdır. Nə gözəl. Bu da bir arxivdir. O, yəni, deyərdir ki, bizim ən yaxın dostlarımızdan biridir və Azərbaycanın onun böyük məhəbbəti var. İndi baxmayaraq ki, Volqoqradda yaşayır, amma bizə çox da gözəl münasibəti var. Həmişə də bizimlə bilir. Bütün həyatını Azərbaycanda keçirib və bütün yaradıcılığı demək olar ki, birbaşa Azərbaycanla bağlıdır. Və mən sizə deyim ki, gənclərdən hansısa bir fotonu bizim üçün almaq biraz çətin olur, bir neçə gün çəkirsə. Amma buradan Aliyev Litvinə əgər Facebook-la yazırsan ki, filan dövrün fotosu lazımdır, 3-4 saatdən sonra onu artıq postunda... Bu məsuliyyətdir. Çünki məsuliyyət o vaxtki insanlarda vardır. Bu gənclərimizdə məsuliyyət yoxdur. Yox, belə demək olmaz. Gənclərin özündə öz məsuliyyəti var. Adi bizim qonaqlarımız, üzülsən sözü kəsiri. Gənc bir, deməyəcəm hansı sahəyə baxır. Kimsə gənc dəvət edəndə geçkimə olur. Amma yaşda artıq öz sözü demiş, xalq artistlərimiz var ki, biz onları dəvət edə yarım saat, hətta biri var idi. Səhv edəm, Zərə Fahir Dadaşova dedi, düz bir saat qabaq gəlmişdi. Çünki biz o vaxtlar bizə deyəndə məsuliyyət daşıyırdıq ki, gecikmək olmaz bu canlı efirdə. Ona görə də vaxtı vaxt deyir ki, qoy elə tez gəlim, oturum sizin verilişinizi elə buradan izləyim, nəinki gecikim. Hətta məs
işçiləri də olar yarım saat, bir saat tez gəlir. Bəli, bax onu görə dedim. Vaxtdakən şəxsən mən özüm bilirəm ki, yarım saat işə tez gələndə fikirləşirdim gecikmişəm. Gəlir 45 dəqiqə tez gələr. Hətta. Ona görə. İndi bunlar düzdür biraz. Amma bu günləri artıq biraz bayağılaşıb. Bu gənc fotoqraflardan bax danışırıq. Bilirik ki, gənc fotoqraflar çoxalır. Ümumiyyətcə, fotoqraflar günü-gündən çoxalır. Nə bilim, bu bizim müğənnilər də olsun, başqalı. Bu fotoqraflara müraciət edir. Bilmir peşəkardır, bilmir peşəkar deyil. Necə deyərlər, hərə bir əlinə aparat alıb bir fotoqrafa. Aparat nə edəcəkdir? Telefonla artıq çəkirlər bunu. Bu yeni, məsəl üçün də bu fotoqraflardan, bu gənclərdən. Yəni, bu istedad bu necə, yəni oxumalıdır, məktəb mi keçməlidirlər bunlar? Yoxsa bu, ola bilər ki, məktəb keçməyib, amma bu istedadı var, yəni bu yaxşı alır. İstedad öz yerində, amma bu texnika ilə bağlı olduğuna görə, sonra müəyyən, belə deyək də, bir yönüm olmalıdır ki, bunlar bilsinlər nədən yapışmalıdır. Bu günləri belə deyək ki, o siz dediyiniz kimi, fotoqraf da əlinə aparat alıb, bir bahalı aparat əlində. Aysol, mən onu Və? Amma ondan soruşanda ki, sən Azərbaycan fotoqraflarından kimi tanıyırsan, texnikadan xəbərin varmı və yaxud da ki, Azərbaycan foto tarixindən az çox xəbərin varmı deyəndə, onda başlayıb gözlərim. Yox, mənə elə gəlir ki, siz bunu qısqançlıqla yanaşırsınız buna. Yox, qısqançlıq gibi yanaşırsınız. Bilirsiniz, artıq bütün Amma dünyanın bu istiqamətidir. Olmalıdır. Nəyə görə? Mən şəxsən özümdən misal çəkə bilərəm ki, vaxtı ikən bizim sənətkarlar, Hüseyin Hüseyinzadə indi xəstədir, Allah şəfasını versin. Böyük sənətkarlara baxanda biz onların kölgəsi ilə gəzəndə belə özümüzə fəxir bilirdik bunu. Amma bu günləri bu gənclərimizdən mən şikayət eləmək istəmirəm. Özləri də çox gözlədirlər ki... Var, içərilərində istedadlılar da var, yaxşıları da var. İstedadlıları var, sonra müraciət eləyənlər var. Biz demirik hər dəqiqə bizə müraciət eləsinlər, amma yeri gələndə onlar tanımağı bacarmalıdır, bilməyi bacarmalıdır. Amma buna baxmıraq, Mirnayət bəy sizinlə razı olsun. Mən razı deyiləm. Nəyə görə? Bilirsiniz, ümumiyyətlə belə qəbul eləmək lazımdır ki, artıq fotoqrafiya insanların həyatına o cür daxil olub ki, bundan demək olar ki, heç kim geri dura bilməz və heç kim də bunu inkar eləyə bilməz ki, fotoqrafiya belə deyil. Sadəcə olaraq, hamı da istedadlı ola bilməz həyatda. Əgər hamı istedadlı olsaydı, onda demək olar ki, fotoqrafiya çox maraqsız olardı. Ona görə gəlin, olduğu kimi qəbul edək. Bütün dünyada bu proses gedir və olsun ki, bu gedişdən artıq sırf fotoqraf peşəsi qalmayacaq. Fotoqraf peşəsi demək olar ki, ikili, üçlü peşələr olacaq ki, kimsə dizayner olacaq, həm də fotoqraf olacaq, kimsə toy təşkilatçısı olacaq, həm də fotoqraf olacaq, kimsə həm yazan jurnalist olacaq, həm çəkən olacaq. Ona görə ki, fotoqrafiya artıq gəlib elə bir həddə çatıb ki, insanların artıq həyatındadır fotoqrafiya. Əvvəllər fotoqraf deyəndə bilirdim ki, böyük bir prosesdən keçməlisən ki, fotoqraf olmalısın. İndi artıq sənin mobil telefonun var və mobil telefonunla sən çəkib foto qoya bilirsən. Reytərə də verə bilərsən, Associated Press-ə də, Photoshop-u da bilə bilərsən. Bunu gəlin olduğu kimi qəbul edək və qısqançlıqla qarşılanmayaq. Gənclər üçün artıq fotoqrafiya özünün ifadə vasitəsidir. Yalnız gənclər yox. Mən bir hadisənin şahidi olmuşam, Naxçıvan reisi ilə uçurdum Bakıya. Bir yanımda oturan bir nəniyə zəng gəldi. Gördüm, nənə götürdü iPhone-una, cavab verdi ona. Adətən yaşlı insanlar... bu smart telefonlardan çətinlik çəkilir. Və orada nəvəsinin səsini mən işitirəm ki, nənə mənə nə gətirirsən? Nənə oradaca açdı sumkasını, gətirdiyi yumurtaların şəkilini çəkdi və ona SMS şəkili göndərdi. Və mən onda dedim ki, artıq fotoqrafiya demək olar ki, hər kəsin həyatında var və onun yaşamaq haqqı onsuz da 150 il bundan qabaq kəşf olunanda ki, fotoqrafiya var, o yaşayacaq. Və indən sonra demək olar ki, bizim həyatımızın hər hissəsinə öz müdaxiləsini edəcək. Amma ona baxmayaraq, yəni peşəkar və həvəskar şəkillər gəlir olsun. Təbii, sözünüzə bir şey deyəm, indi Mirnayət müəllim təbii ki, qəbul eləməyəcək mənim bu fikrimi. Amma onu deyərdim ki, vaxtıykən, bax bu dəqiqə sizin ailələrdə, hətta valideynlərimizdən belə soruşsanız, hər kəsin evində böyüdücü, uvilicitiv deyilən, aparat hansısa bir fedmi, simenamı, aparat olub. Mən qardaşımla biri də çağırdım şəkillərin Bugünkü qədər çox olmasa da, amma ailələrdə var idi. Onların hamısı fotoqraf olmadı ki. Biz onda da qorxa bilərdik ki, profesional fotoqrafla məşğul olmaq bizim üçün çox çətin olacaq. Yəni, hamı bilirsə, bizə ehtiyac olmayacaq.
Mürnay bəy, mən bununla razılıyam. Çox gözəl vurguladınız ki, doğrudan da indi çox asanlaşıb şəkil çəkmək. Bax, elə dediniz, mənə apardınız o uşaq illərimə ki, bizim də həmin o aparatdan var idi ki, qaranlıq bir otaq lazım idi. Girirdi hamama, qapını bağlayırdı orada, düzürdü ki, orada hamını bir... Divarlar ləkə-ləkə olurdu, sonra yumaq lazım olurdu onu. Yuyurduq, bəli, orada maddələr var idi ki, qarşı... Çox maraqlı idi, hətta həmin o şəkil idi qar, amma rəngli deyildi. Bilmiyorum, sizdə var deyək, köynə idi, ağ-qara şəkillər idi ki, onları özümüz evdə fəxr hissi bizdə var idi ki, artıq bu şəkili özümüz çıxartdıq. Ona görə də mən həmin hissi indi çəkən fotoqraf da onu monitorun qabağı atır monitora və həmin o hissləri monitorda keçirir. Ancaq bunun hissləri sizinki qədər təbii olmurdu. Bilirsiniz, yuxusuz bir gecə keçirib vanna otağında 10 dənə biraz kiçik, biraz saralmış, biraz yaxşı çap olmamış fotolardan alınan bəlkə də o hisslər indi monitor qabağında onu vermir. Və bir şey deyim ki, indi artıq əlinə dəyişib, artıq ailə albomları yaranmayıb. Mən elə onu deyəcəkdim. İndi yalnız ailə monitorunda olan fotolar qalıb. Çox heyflər olsun. Çox heyflər, bəli. Çox heyflər, nəyə görə? Qoyun bu fikrimi deyim. Əvvəla o foto ki, çap olunmur, ona foto demək olmaz. Çünki monitorda baxın, sonra çap olunmuş şəkildə baxın, fərqləri çox böyük görünür. Və ona görə də, məsələn, fotoqrafiya ilə məşğul olanlar, mən hamısına tövsiyə edirəm ki, sərgilər keçirsinlər, imkanları dairəsində sərgilər daha çox eləsinlər ki, çap olunan şəkillər qalır. Amma bu günləri həmin o elektron variantları belə deyək ki... Telefon xarab oldu, şəkillər silindir. Xarab oldu, şəkillər silindir. Monitorda virus düşdü. Düzdü. Tamamilə razıyam sizə. Yəni, bizim o gördüklərimiz hamısı puça gedə bilər. Amma... Üzr istəyirəm, sərgi salonlarına gedəndə, məsələn, mən özümdən ötürəm ki, çəkdiyim şəkili mən asılmış görəndə o qədər mənə ləzzət eləyir. Çox xoş olur. Çox xoş olur. Amma monitorda o Münar mənim demiş, o ləzzəti vermir. Efekt olmur. Efekt qətiyyən olmur. Və bu arada bizi çəkən var ki, bizim dostum, mən istəyirəm onun adını çəkə. Sərdən bizi çəkir. Mən də demək istəyirəm ki, bizi yaxşı-yaxşı çəkir, biz sizdən şəkillər gözləyirik. Əlbəttə ki, bu qəyər fotoqraflar bizim gəlibsə dostlarımız, əlbəttə bu anı da bizi yaşadan var ki, adı nə dostumuzun? Xətay müəllim. Xətay müəllim. Çox gözəl. Bu anı çəkir. Siz elə düşünməyin ki, yəni... İnandırım sizə o qədər dəstək verir xanımlar. O qədər dəstək verir ki, biz, məsələn, mənim Xətaya ən böyük hörmətim xanımlar və onun sənətinə verdiyi dəstəyə görədir. Çünki özü də bəlkə bu sahədə də ona görə. Yox, özü bu sahədə tam əksinə. Sadəcə həvəskardır. Tam əksinə, amma çox sevir. Bizə görə hər dəfə. Aa, nə gözəl. Çəkin, çəkin, bizi yaxşı bir sizdən şəkillər gözləyirik. Təşəkkür edirik sizə. Bəli, təşəkkür edirik. Bəli, bir daha xatırladaq bizim bugünkü qonaqlarımızın. Fərqanə Qasımlı idi, Azərbaycan Fotoqraflar Birliyinin İdarə Heyətinin üzvü. Mirnayib Həsənoğlu, Azərbaycan Fotoqraflar Birliyinin sədri və Rauf Umud, Azərbaycan Fotoqraflar Birliyinin sədr müavini idi. Çox xoş oldu sizinlə söhbət etmək. Yenidən sizi gözləyirik və sizə uğurlar diləyirik. Təşəkkür edirik və biz sizə qısa bir aradan sonra yenidən birlikdəyik.